Çözde çözde et yaktım. Dayan dayan dayan. Çözde. Çözde çözde çözde. Kaçacağım götürüm. Hemen bak. Gözde gözde. Sadaka salam mı sen? Ah sen, ah sen. Maşallah. He bir açgın çıxartdı nə? Ah sen. Neçəlikdir? Maşallah, maşallah. Hə, gözde. Bu bəlkə saat yarımından qabaq dingildadı. Salam mələkiyə, sabahınız xeyir. Bax, canlı nihayəm çəkiliş. Bax, budur, bax, sazanın görüntülər. Sağ qardaş, çox sağ. Salam söylə, salam, salam. Bax, canlı nihayəmlə elə bil özüdür ki. Bax, maşallah, maşallah. Bax, bir də biz. Bax, suyun içindəyik, bax, baxın. Əziyyət, əziyyət buradadır, bax, əziyyət. Əziyyətə baxın, gör, qardaşlar nə əziyyət çəkir, hamımız. Hamıya qismət olsun, hamıya qismət. Sağ olun qardaşlar, çox sağ olun. Ay, salam ay Vagif, salam. Ay, bu nədir ay Vagif? Bu nədir? Boy, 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 maşallah, maşallah. Maşallah, maşallah, Vagif, bunlar nədir ay Vagif? Camışlardır, arzı, bax arzı. Sən bu camışlardan ömrünü görməzsən. Hələm yarısı da suyun içindədir, gətirəcək indi Vagif. Bax, gör, sən çağır, bax. Arzu, bax Arzu, görsən sən çağırır Arzu. Video. Ay, salam mələk qardaş, xoş gəlirsiniz, xoş gəlirsiniz. Bax. O ayağımla, dizimlə böyük. Minimum 8-9 şura. Bu bir. Bu bir. Sen de çıkart kardeş. Deyirlər balık yoktur Şəmşirdə. Baxın. Bax bu da onun tarif. O iki. Yavaş et kestir. Kəndirlərimizi çıkart. Da orada da var. Orada kəndir de çıkart. Arxanda. Balacanı özümüz göstərmir. 3-4 kilo yani balaca da bizden ötər. Qoy qardaş, qoy. Xeyirli olsun, xeyirli olsun. Balıqçı tutub, ha, Kərbəl ay bu. Orada da, hani bizim, pay yox, şu. Ne gidiyor oraya? Kəbə ayağımızı susadır, kəbə. Bunu, bunu çıxar, bunda var. Qaqa, bunda. Balaza da, yalnız. Yox, yaxşıdır. Bazı dənə 4 yox, 4 kilo, 5 kilo var. 5 kilo var da, 5-6 kilo. Get, get o sen də çək adam. Dur, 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 dur. O olmaz, bax ağzını. Olmaz. Maşallah, maşallah, maşallah. Qardaş, maşallah. Xeyirli olsun, qardaş, xeyirli olsun. Maşallah. Bunu da çıxar, bunu da qal. Hə? O ayısın elə. Bak, 3 tane de burada. O şu ne kadar indi? 3, 4. 8 tane. Tamam Mürek, hamıya kısmet olsun, hamıya kısmet. 8, 2 de bizimki de 10 tane. Ha, 10 tane balığımız var. Yani gecə tutmuşuq. Biraz olar. İndiyən sonra da yani ya kısmet, yaxşı olar inşallah. Sağ olun.